Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Bütün hallarda Azərbaycanda sentyabr ayında yeni tədris ili başlayacaq. Bakı Viz xəbər verir ki, bu sözləri təhsil üzrə ekspert Kamran Əsədov bildirib. O əlavə edib ki, qüvvədə olan qanunvericiliyin tələbinə görə 15 sentyabr ölkəmizdə bilik günüdür. Bu tarixdə tədris və təhsil müəssisələri açılacaq. Lakin hansı formada açılacaq? Bununla bağlı bizim tərəfimizdən də kifayət qədər təkliflər hazırlanıb və təqdim edilib. Dünyanın bir çox ölkələri müxtəlif formalarda tədris prosesinə başlayıblar. Ən çox ibtidai siniflərin tədris prosesinin başlanılmasına diqqət yetirilir. Çünki yuxarı sinifdə oxuyan şagirdlər müəyyən qədər bilik və bacarıqlara malikdirlər. Amma ilk dəfə olaraq orta ümumi təhsil mərkəzlərinə gedəcək şəxslər oxuma və yazma bacarıqlarına malik deyillər, qələm tuta bilmirlər, hərfləri tanımırlar. Bugün ölkəmizdə birinci sinifə gedəcək şagirdlərin sayı 165 min nəfərdən çoxdur. İbtidai siniflərdə tədrisin başlaması digər siniflərlə müqayisədə daha yüksək ehtimala malikdir. Qafqaz Müsəlmanları İdarəsi Qurban Bayramı münasibətilə Azərbaycan xalqını təbrik edib. Qafqaz Müsəlmanlar İdarəsinin mətbuat xidmətindən Bakı VS daxil olan təbrik mətnində deyilir. Bismillahirrahmanirrahim. Əziz müsəlman bacı və qardaşlarımız, möhtərəm həmvətənlərimiz. Dünya müsəlmanlarının ən şərafətli bayramlarından olan mübarək Qurban Bayramı münasibətilə hamınızı səmimi qəlbdən təbrik edir. Qurbanlarımızın dua və ibadətlərimizin haqq dərgahında qəbul olunmasını Rəbbimizdən diləyirik. İslam aləminin ən əzizi və müqəddəs günlərindən biri idi Ləsa Qurban Bayramı Peyğəmbər Həzrət İbrahim əleyhissalam yadigarı olaraq müsəlman ümmətinin böyük sevinc və fərəh məqamı kimi qərar verilmişdir. Bəşər övladının öz uca yaradanına təqva və məhəbbətini Rəbbimizin öz bəndələrindən lütf və mərhəmətini təcəssüm etdirən müqəddəs Qurban Bayramı əsrlər boyu insanların həmrəyliyinə mənəvi saflaşmasına və imanlarının kamilləşməsinə xidmət edir. Şükürlər olsun ki, mənəvi dəyərlərə sahib duran dövlətimizin qayğısı və himayəsi sayəsində Azərbaycan müsəlmanları bu mübarək məqamı 2 gün bayram etmək şərəfində nail olmuşlar. Bu əziz günlərdə Azərbaycan dövlətinə milli mənəvi dəyərlərimizin hamisi dövlət başımız zatiyyəliləri İlham Əliyev cənablarını, ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevaya dindarlarımızın xeyir dualarını yetirir, xalqımızın dərin minnətdarlığını ifadə edir, dövlətli münasibətlərinin yüksək səviyyəsi yönündə bütün səylərini uğurlar diləyirik. Bu ilki Qurban Bayramını dünyada davam edən pandemiya şəraitində qarşılayırıq. Uca Allahın yaratdığı ən müqəddəs dəyər olan insan həyatının qorunması məqsədi ilə ibadət məkanları müvəqqəti bağlıdı. Pandemiya dövrünün məcburi təcrid tədbirləri səbəbindən müqəddəs həc ziyarətinin belə təxirə salındığı bir dövrdə bayram namazlarının ailə daxilində qılınması məqbuldur. Karantin səbəbindən ibadət məkanlarının müvəqqəti bağlı olması dindarlığa təqvaya xələl gətirməməlidir. Xəstəlik və çətinliklər Allaha sığınmaq, səbr, təvəkkül, tövbə üçün bir vəsilə olmalıdır. Ümidvarıq ki, insanlar bu sınaqdan mənən daha güclü, ruhən daha saflaşmış çıxarlar inşallah. Həmrəylik, yardımlaşma və mənəvi təmizlənmə rəmzi olan bu müqəddəs gündə yetim kimsəsiz, ahıl, xəstə insanlara maddi mənəvi yardım etmək savab əməllərdəndir. Qurbu mirmın sevincini qıçqın, üçün imsəsiz sit şurumuz metr din sığındıcı ən hissinir yıştım özəliklə. Pandemiya şəraitində ehtiyacı olan insanlara önün şuluğu ilə qeyd etmə imkanı yaratmaqlı şiqədən sıvı əməllərdəndir. Bayram günlərində imkansız ehtiyacı olan insanlara qurban əti paylanması habelə ərzaq və ya hər hansı soğqatın çatdırılması bəyənilən əməldir. Qurban kəsmək Məkkədə həc ziyarəti zamanı zəvvarlar üçün vacibdir, digər yerlərdə isə bu vacib deyil. Müstəhəb əməl olduğundan bu il karantin rejimi şəraitində ictimai yerlərdə kəsim edilməməsi tövsiyə olunur. İnsanların kütləvi toplaşma ehtimalı olacaq kəsim yerlərində virusa yoluxma hallarının qarşısını almaq məqsədi ilə bir çox ölkələr bu addım atır. Bu müqəddəs bayram günündə vətən uğrunda canlarından keçən şəhidlərimizi yad etmək, vətənimiz və millətimizin rifahı üçün Allaha dualar etmək hər birimizin mənəvi borcudur. Mənfur düşmənin sərhədlərimizdə törətdiyi son məkili təxribat zamanı qəhrəman zabit və əsgərlərimiz şəhid olmuşlar, dinc mülki əhali qətli yetirilmişdir. Vətəni sevmək imandandır. Haqq işimiz yolunda mücadilə aparan vətən torpağı uğrunda şəhid olanlar. Peyğəmbər Məhəmməd salavatullahın mübarək hədisində buyurulduğu kimi Allah yanında imanın mənəviyyatın ən yüksək məqamını yüksəlmişlərdir. Allah doğma torpağımız uğrunda canlarını fəda etmiş bütün vətən övladlarına rəhmət eləsin. Allah tezliklə Qarabağımızın işğaldan azad olmasını, vətən torpağının bütövlüyünün bərpasını bizlərə nəsib etsin inşallah.
Bu mübarək günlərdə xalqımızın rifah və səadəti üçün dualar edir. Xüsusilə pandemiya dövründə dövlət başçımız İlham Əliyev cənablarını, ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın Azərbaycan cəmiyyətini səfərbər edərək dünyanı cənginə alan xəstəlik kabusundan müdafiə yönündə önəmli tədbirlərinə, humanitar addımlarına və nümunəvi beynəlxalq əməkdaşlığı istiqamətində BMT səviyyəsində dəstəklənən fəaliyyətlərini uca Allahdan uğurlar diləyirik. Bu əziz gündə dualar edirik ki, Allah Təala möhtərəm dövlət başımızın müstəqilliyimizi qorumaq Azərbaycanın haqq işinin zəfər çalması yolunda dəyərli fəaliyyətinə rəvac versin. Bu əziz günlərdə Azərbaycan xalqına xeyir dualarımızı yetirir, uca yaradandan hamıya mərhəmmət və məğfirət diləyir, Allah Təalanın nəzərinin hər zaman üzərimizdə bərqərar olmasını diləyirik. Uca Allah Azərbaycanı hifz etsin. Amin. Azərbaycan-Türkiyə birgə geniş miqyaslı döyüş atışlı taktiki və taktiki uçuş təlimlərinə cəlb edilən Türkiyə Silahlı Qüvvələrinin bir qrup hərbi qulluqçusu və aviasiya texnikaları Naxçıvana gəlib. Bakovyes xəbər verir ki, əlahidə ümumqoşun ordunun hərbi aerodromunda təlimlərə cəlb edilmiş heyətin təntənəli qarşılama mərasimində Türkiyə və Azərbaycan Respublikalarının dövlət himnləri səsləndirilib. Yük təyyarələri ilə gətirilən Türkiyə Silahlı Qüvvələrinin hərbi daşıma hücum və döyüş vertolyotları əlahiddə ümumqoşun ordunun hərbi aerodromunda döyüş atışlı taktiki uçuş təlimləri üçün hazır vəziyyətə gətirilir. Bugün Azərbaycan dünyanın cənginə alan koronavirus pandemiyası ilə mübarizədə ciddi tədbirlər görən ölkələr sırasındadır. Son günlər qeydə alınan müsbət dəyişikliklər isə atılan addımların düzgün olduğunu göstərir. Artıq yoluxma ilə sağalma arasında müsbət mənada ciddi fərq var. Amma həkimlər yenə də bu müsbət tendensiyaya görə arxayınlaşmamağa çağırırlar. Sərt karantin və məhdudiyyətlərin tətbiqi artıq öz təsirini göstərir. Əldə olunan müsbət dinamika nəticəsində gündəlik yoluxma sayı stabilləşib. Hətta xəstəlikdən sağalanların sayı da yoluxanları ötüb. Bu müsbət tendensiyanın əsas səbəbi isə vətəndaş məsuliyyəti və əhalinin böyük qisminin qaydalara riayət etməsidir. Sədrəddin Atakişizadə infeksionist, həyata keçirilən profilaktik tədbirlərdən sosial məsafənin gözlənilməsi, maskaların, əllərin yuyulması, dezinfeksiya edici tədbirlərin vaxtında həyata keçirilməsi hesabına xəstələnmə sayıları get-gedə azalır. Xəstələnənlərin sayının azalması həm də sağalanların sayının artması xoş bir haldır. Bu hal davam etsə, yəqin ki, ayın 5-inə qədər xəstələnmə sayıları kəskin azalacaq. Həkimlər deyir ki, tətbiq edilən məhdudiyyətlər yoluxmanın sürətini və sayını azaldı. Amma insanlar arxayınlaşmamalıdır. Əsas şərtlərdən biri bu dinamikanın saxlanılmasıdır. Sədrəddin Atakişizadə infeksionist, bu demək deyil ki, xəstəlik tam azalıbdır, biz rahat olaq. Yox, hələ bu xəstəlik, bu düşmən bizim aramızdadır. Biz bundan ehtiyatlı olmaq üçün yenə də profilaktik tədbirlərimizi davam etdirməliyik. Hətta o tədbirlər yumşalsa belə biz bunu eləməliyik. Niyə? Ona görə ki, biz hal-hazırda insanlarımızın hər birinə xəstə kimi və yaxud da virus daşıyıcısı kimi yanaşmalıyıq ki, özümüzü onlardan qoruyaq. COVID-19 virusunun vaksini tapılmayıb və xəstəlik hələ də dünyada tüğyan edir. İnsanların laqeydliyi, məsuliyyətsizliyi, karantin qaydalarına əməl etməməsi nəticəsində vəziyyət yenidən mənfiyə doğru dəyişə bilər. Ramil Həsən millət vəkili, xəstələnənlərin sayının azalıb sağalanların sayının artması insanlarda bir mənəvə arxayınlığa gətirib çıxarmamalıdır. Və yaddan çıxartmamaq lazımdır ki, bu dünyanı ağuşuna almış olan COVID-19 pandemiyası heç də dünyada bitməmişdir. Əgər biz 5 avqusta qədər tətbiq olunan sərt karantin rejiminin yenidən uzadılması ilə bağlı qərarın qəbul edilməsini istəmiriksə, o zaman karantin qaydalarına əməl etsək, sosial məsafəni qorusaq, qapalı məkanlarda mütləq və mütləq maskalardan istifadə etsək, oturduğumuz, durduğumuz yerlərdə məsafələri saxlasaq, əllərimizi tez-tez dezinfeksiya etsək, mən əminəm ki, pandemiyaya qarşı mübarizədə uğurlu nəticələr əldə edəcəyik. Mütəxəssislər deyir ki, xalq olaraq pandemiyaya qarşı birlikdə mübarizə aparmalı, qayda və qanunlara mütləq riayət etməli, maska taxıb sosial məsafəni gözləməliyik. Nə qədər səbirli olub bu dövrə təmkinlə başa vursaq, karantin şəraitindən də bir o qədər tez çıxarır. Sağlam gələcək öz əlimizdədir. Əslən Tovuzdan olan araşdırmaçı yazar qardaşımız Əkbər Qoşalı maraqlı bir təkliflə çıxış edib. Bir neçə gün öncə öz sosial media hesabında müvafiq post paylaşan qardaşımız Tovuz şəhərinin küçə və ya meydanlarından birinin şəhid general Polad Həşimov yaxud şəhid general adlandırılması barədə təkliflə çıxış edib. Mənim və millət vəkili həmkarım Arzu Nağıyevin bu məsələyə münasibət bildirməsini istəyib. Həmin təklif sosial media iştirakçısı olan Tovuzlular, vətənpərvər gənclər, ziyalılar, millət vəkili həmkarlarım və başqaları tərəfindən müsbət qarşılanıb təqdir edici yorumlar yazılıb. Belə bir təklifə və təklifə bəslənən münasibətə görə məmnunam.
Bakı Vins xəbər verir ki, bu sözləri Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Gənirə Paşayeva qeyd edib. O bildirib ki, Tovuzu Milli Məclisdə təmsil edən bir millət vəkili olaraq bu təklifi alqışlayır və çox məqsədə uyğun təklif hesab edir. Bildirmək istərdim ki, öz tərəfimdən Tovuz rayon icra hakimiyyətinə və digər əlaqədar orqanlara bu barədə rəsmi məktubla müraciət edəcəm. İnanıram ki, Tovuzun küçə və ya meydanlarından birinin deyildiyi kimi şəhid general Polad Həşimov, şəhid general və ya general Polad Həşimov adlandırılması hər kəsin ürəyincə olardı. Şanlı generalımız əziz canını canından əziz sevdiyi vətən torpaqları uğrunda məhz Tovuzda fəda edib adının digər şəhər rayonlarımızla yanaşır. Tovuzda əbədiləşdirilməsi hərbi vətənpərvərlik işinə, gənc nəslin tərbiyəsinə öz müsbət təsirini göstərməklə bərabər bizim vəfa borcumuzun ifadəsi olardı. Şəhid generalımıza və onun şəhid silahdaşlarına ulu tanrıdan rəhmət, yaralı hərbçilərimizə möhkəm can sağlığı diləyirəm. Vətən sağ olsun. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. İyulun 27-sində baş tutan danışıqda Türkiyə və Rusiya prezidentləri Azərbaycan-Ermənistan qarşıdurmasını detallı şəkildə müzakirə ediblər. Hər dəfə Suriya və Liviyadakı hadisələri müzakirə edən Erdoğan və Putinin Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı detallı fikir mübadiləsi aparmaları ilk haldır. Ona görə də bu dəfə telefon danışığının təşəbbüskarının hansı prezidentin olduğu maraq doğururdu. Çünki telefon danışığının kimin təşəbbüskar olmasından məhz hansı prezidentin həmkarı ilə Azərbaycan-Ermənistan qarşıdurmasının müzakirəsinə marağı ortaya çıxacaqdı. Xəbərlərdə telefon danışığının təşəbbüskarı haqqında məlumat yox idi, sadəcə yazılırdı ki, prezidentlər arasında telefon danışığı olub. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu Yeni Sabah Aza bildirib ki, onda olan məlumata görə telefon danışığının təşəbbüskarı Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan olub. O zaman aydın olur ki, məhz Erdoğan Rusiyalı həmkarı Putinlə Azərbaycan-Ermənistan qarşıdurmasını müzakirə etmək istəyir. Elxan Şahinoğlunun fikrincə Rusiya prezidenti Dağlıq Qarabağ münaqişəsinin həllinə heç vaxt maraq göstərməyib. Buna dair sadəcə iki misal göstərmək olar. Birincisi, Vladimir Putin bir neçə il əvvəl Moskvada geniş mətbuat konfransı keçirirdi. Mətbuat konfransında iştirak edən azərbaycanlı jurnalistlərdən biri tədbir boyu Rusiya prezidentinə israrla sual vermək istəyirdi. Mətbuat konfransı bitdikdə ayağa qalxan Putin azərbaycanlı jurnalistin israrının şahid edərək ayaqüstü ona kinayəli şəkildə belə cavab vermişdi. Yəqin yenə Qarabağdan sual verəcəksiniz. Bu cavabın özü Qarabağ mövzusunun Kremlin sahibi üçün maraqsız olduğunu göstərirdi. İkincisi, Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan bir neçə il əvvəl Rusiyalı həmkarı ilə görüşdükdə müxtəlif mövzularla yanaşı Qarabağ mövzusunu müzakirə etmək istədikdə Putin ona qısaca belə cavab vermişdi. Bu çox mürəkkəb məsələdir. Putin bununla faktiki Erdoğana demək istəmişdi ki, mən səninlə Suriyanı müzakirə etməyə hazıram. Ancaq Cənubi Qafqazdakı əsas problemi səninlə müzakirə etməyə marağım yoxdur. Başqa sözlə, Kremlin Ankaranın Dağlıq Qarabağ münaqişəsinin həllindəki fəallığını qəbul etmirdi. Politoloq bildirib ki, indi durum fərqlidir. Kremlin istəməsə belə Türkiyə Cənubi Qafqazda əsas oyunculardan birinə çevrilib. Bunun bir səbəbi Azərbaycanla Türkiyə arasındakı strateji münasibətlərin inkişafıdırsa, ikinci səbəbi Azərbaycanın iştirakçısı olduğu böyük enerji və nəqliyyat layihələrinin Türkiyəyə uzanmasıdır. Yəni, Azərbaycana qarşı istənilən həm də Türkiyənin təhlükəsizlik maraqlarına toxunur və Ankara baş verənlərə seyirci qala bilməz. Türkiyə bundan sonra Azərbaycanın milli və təhlükəsizlik maraqlarına toxunacaq proseslərdən kənarda qala bilməz və qalmayacaq. Bu səbəbdən Tovuz istiqamətindəki döyüşlərə ən sərt reaksiya verən dövlət məhz Türkiyə oldu. Türkiyənin rəsmiləri sərhəddəki döyüşlər fonunda açıq şəkildə dedilər ki, Azərbaycana istənilən hərbi dəstəyi verməyə hazırdılar. Bu mesaj işğalçı Ermənistanla yanaşı həm də Rusiyaya ciddi mesaj idi. Buna görə də artıq Rusiya prezidenti də anladı ki, Türkiyəni Cənubi Qafqazdakı proseslərdən kənarda saxlamaq fiziki baxımdan mümkün deyil deyə həmsöhbətimiz qeyd edib. Elxan Şahinoğlu əlavə edib ki, Erdoğan Putinə telefon zəngindən bir neçə saat əvvəl vacib strateji gediş etdi. Türkiyənin ordu birlikləri Naxçıvana daxil oldu və bununla Kreml fakt qarşısında qaldı. Bundan başqa Türkiyə Azərbaycanla birgə ölkə boyu geniş hərbi təlimlərə başlayır. Türkiyə bir sıra ölkələrdə olduğu kimi bir anda Cənubi Qafqazda da oyun qurucusuna çevrildi. Erdoğanın siyasi müstəvidə əsas tərəfdaşının sülh ənənəsinin nədən istənilən səviyyədə effekt vermədiyini incələməsi regionda əmnamanlığın möhkəmlənməsi üçün real əməli yolların irəlidəki mesajıdır. Bu vəziyyətdə Vladimir Putin Rəcəb Tayyip Erdoğanla Azərbaycan-Ermənistan qarşıdurmasını geniş şəkildə müzakirə etməyə bilməzdi. Politoloq qeyd edib ki, Ankaranın Azərbaycanla bağlı strateji planı Kremlini narahat edir.
Məhz ona görə Putin Erdoğanla telefon söhbətində gərginliyin eskalasiyasına kömək edəcək hər cür fəaliyyətə imkan verməməyin vacibliyini qeyd edib. Kremlində şübhələnirlər ki, ATƏT-in Minsk qrupu çərçivəsində danışıqların faydasız olduğunu anlayan rəsmi Bakı işğal altındakı torpaqların azad olunması üçün müxtəlif variantlar üzərində ciddi düşünür və bu planların reallaşmasında Türkiyənin dəstəyi olacaq. Bu baş verməsin deyə Putin Erdoğanla söhbətdə diqqəti münaqişənin yalnız danışıqlar yolu ilə həllinə yönəltməyə çalışıb. Məsələn, telefon danışığı ilə bağlı yayılan xəbərdə belə bir hissə var. Hər iki tərəf münaqişəli vəziyyətin istisnasız sülh yolu ilə həllində maraqlı olduqlarını bildiriblər. Liderlər tərəfindən Dağlıq Qarabağ münaqişəsinin beynəlxalq hüquq prinsipləri əsasında Azərbaycan və Ermənistan xalqlarının maraqları çərçivəsində siyasi diplomatik yolla nizamlanmasının alternativsizliyi qeyd olunub. Beləliklə, Krim Türkiyənin Azərbaycanda var olduğunu qəbul edib. Bundan sonra Putin Erdoğanla görüşlərində və telefon söhbətlərində Suriye, Libya və digər mövzularla yanaşı Azərbaycan-Ermənistan qarşı durmasını da müzakirə etmək məcburiyyətindədir. Rusiya İnformasiya Agentliklərinin prezidentlərin telefon danışığı barədə yaydığı xəbərdə regionda sabitlik məqsədi ilə səylərin koordinasiyasına hazırlıq vurğulanıb cümləsi də bundan verir. Bu cümlə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində yeni Rusiya-Türkiyə formatının yaradılmasına yol aça bilər. Türkiyənin və Azərbaycanın Qarabağ planı sadədir. Ermənistan işğal altındakı Azərbaycan ərazilərini boşaldı. Azərbaycanlılar geri qayıdırlar. Dağlıq Qarabağa geniş muxtariyyət və təhlükəsizlik təminatı verilir. Azərbaycan və Türkiyə Ermənistanla kommunikasiya xətlərini açırlar və beləcə regional əməkdaşlığa Ermənistanın da qoşulması imkanları açılır. Ermənistan bu təklifləri əvvəlki tək rədd edib danışıqların uzanmasına çalışarsa, gərginliyin artmasına və bundan doğan nəticələrlə barışmalı olacaq.